Biz başlayaq. Ekranı görürsünüz, səsimi də eşidirsiniz. Bəli, bəli. Bəli. Tamam. Demək. Aha, nə idi bu? Güvən sınağı. Üçüncü sınaq. Hansı il olduğunu bilmirəm, amma başlayaq. SSO-da işləmişik. Demək, birinci sualımız. Birinci sualımızda deyir ki, böyüksə kiçiksə 2 boz ada dovşanının çarpazlaşmasının ağ rəngli balaların doğulması ehtimalını tapın. Türkün rəngi 2 qeyri-allel genlə müəyyən olunur. Əslində mən dünən istədim onu bütöv çarpazlaşdıram, amma ağlıma belə bir fikir gəldi ki, ağ rəngli dovşanların alınması üçün kiçiksə-nin alınması yetərlidir. Yəni digər tərəfin, yəni A tərəfinin nə olmasından asılı olmayaraq. Ona görə biz sadəcə S-ni çarpazlaşdırsaq, böyük S, kiçik S və böyük S, kiçik S. Burada alınır böyük S, ya bozdur, ya qaradır. Alınır 2 ədəd böyük S, kiçik S. Yəni, bu da ya bozdur, ya qaradır. Bir ədəd kiçik S alınır. Yəni, bu kiçik S 4də 1 ehtimaldır. İstər, yəni, A tərəfin nə olmasından asılı olmayaraq 4də 1 ehtimalla cavabımız C variantı olacaq. Laf cavabımızın doğruluğunu təsdiq edir. Həm də orada qara it alınmır. Hamısı böyük ad. Bəli, qara da alınmır. Yəqin ki, qalanları 4də 3-ü elə boz alınacaq. Vaxt itirməmək üçün davam edə istədim. Çarpazlaşma aparım. Məncə ehtiyac yoxdur. Elə C variantı bizim doğru cavabımız olacaq. İkinci sualımız. Nöqtələrin yerinə uyğun gələn ifadələri müəyyən edin. Biotexnoloji proseslərdə istifadə edilərək, nədən istifadə edilərək? Virusların çoxalmasının qarşısını alan zülallar, deməli, bakteriyalardan, bağırsaq köpüğü bakteriyalarından istifadə edilərək virusların çoxalmasının qarşısını alan interferon zülalını almaq mümkündür. Yəni, biri 3 olacaq, biri 4 olacaq. O da C variantına uyğun gəlir. Davam edirik növbəti sualımızla. Növbəti sualımız 3-cü sual. Fikri düzgün tamamlayın. Populyasiyada fərdlərin qarşılıqlı yardımlaşması növdaxili mübarizənin kəskinliyini azaldır. Burada doğru cavab D variantı olacaq. 4-cü sualda çarpazlaşmasından yalnız bir dominant əlamətə malik fərdlərin alınması ehtimalını tapın. Tam dominantlıq mövcuddur. Genlər ilişikli deyil. Yalnız bir dominant əlamətə malik olan fərdlər. Yəni, görən bunu çarpazlaşma aparmadan biz tapa bilərikmi? Demək, 4 dənəsi diheterozigot olur. Onu bildik. Bir dənəsi də amma yox. Belə düz gəlməyəcək. Məncə çarpazlaşma aparmaq lazımdır. Çarpazlaşmamızı aparaq. Böyük A, böyük B, böyük A, kiçik B, kiçik A, böyük B, kiçik A, kiçik B və digər tərəfdən yenə böyük A, böyük B, böyük A, kiçik B, Salam kiçik A. müəllim. Salam. Kiçik A, kiçik B. Aha. Böyük A, böyük A, böyük B. Böyük B, böyük A, böyük A, böyük B. Kiçik B, böyük A, kiçik A, böyük B. Böyük B, böyük A, kiçik A, böyük B, kiçik B. Birinci cərgənin heç birisində bir dominant əlamətə malik olan fərd yoxdur. İkincidə böyük A, böyük A, böyük B, kiçik B. Bu da aid deyil. Böyük A, böyük A, kiçik B, kiçik B. Biri bu olacaq. Böyük A, kiçik A, böyük B, kiçik B. Bu da değil. Böyük A, kiçik A. Kiçik B, kiçik B. Biri budur. Sonra böyük A, kiçik A, büyük B, büyük B. Bu değil. Büyük A, kiçik A, büyük B, kiçik B.
Kiçik A, kiçik A. Böyük B, böyük B, biri budur. Kiçik A, kiçik A, böyük B, kiçik B, biri de budur. Sonra böyük A, kiçik A, böyük B, kiçik B. Böyük A, böyük A, kiçik B, kiçik B. Daha doğrusu böyük A, kiçik A, kiçik B, kiçik B, biri budur. Sonra kiçik A, kiçik A, böyük B, kiçik B, biri de budur. Kiçik A, kiçik A, kiçik B, kiçik B burada yoktur. Altından xətt çəkdiklərim 1, 2, 3, 4, 5, 6 ədəd. Alınması ehtimalı bu da 16'da 6 eləyir. 16'da 6 Y variantında verilir. Doğru cevabımız olacaq Y. Devam edirik. 5-ci sualımızla. Lamarka görə qradasiyanın əsas hərəkət edici qüvvəsi nədir? Orqanizmdə tərəqqiyə doğru qoyulmuş daxili meyldir. A bəndə olacaq doğru cavabımız. Devam edirik 6-cı sualımızla. 6-cı sualda drozofil milçəyinin boz bədən rudiment qanadlı dişi fərdi qara bədən normal qanadlı erkək fərdlə çarpazlaşdırıldıqda F1 nəslində alına bilər. Mutasiya baş verməyib. Yəni çarpazlaşmamızı aparaq. Böyük ya, kiçik B. Kiçik B çarpazlaşdıraq. Kiçik ya, böyük B, kiçik B ilə. Burada bir cür qamət alınacaq. Böyük ya, kiçik B. Burada iki cür qamət alınacaq. Kiçik A, böyük B, kiçik A, kiçik B. Alındı böyük ya, kiçik ya, böyük B, kiçik B. Burada alınacaq böyük A, kiçik A, kiçik B, kiçik B. Və bu boz normaldır. Bu da boz rudimentdir. F1 nəslində alına bilər. Nə alına bilər? Boz normal. Yəqin ki, bu boz normaldır. 1. Boz rudiment də yəqin ki, bu axırıncıdır. Yəni, ikinci qara rudiment kimi görünür. Eşitirsiniz? Alo. Uşaqlar. Alo. Səsiniz gəlir mənim. Gəldi indi. Bəli. Tamam. Yenə başladı. İnternet görüm. İmkan versəydi. İzah edərdik. O sualda cavab 1-4 oldu. Sualda cavab bəli 1-4 oldu. Hı. Deməli, boz normal, boz rudiment. Yəni 1-də boz normaldır, 4-də boz rudimentdir. Ona görə Y variantı olur doğru cavabımız. Devam edirik növbəti 7-ci sualımızla. 7-ci sualda bizə deyir ki, cədvələ əsasən hansı hüceyrələrdə fotosintez prosesinin getdiyini söyləyə bilərik. Deməli, birinci hüceyrə divarı var, mitoxondrisi yoxdur, ribosomu var, xloroplastı, hüceyrə mərkəzi yoxdur. Yəqin ki, bu bakteriya hüceyrəsidir. Bakteriya hüceyrələrində, yəni fototrof olanlarda fotosintez gedə bilər. Ona görə 1-ə plus qoyuram hələlik. İkincidə, hüceyrə divarı yoxdur, deməli heyvandır bu. Heyvandırsa, deməli, ribosomu var, hüceyrə mərkəzi varsa, deməli, bu çox hüceyrəli heyvandır. Bunlarda fotosintez gedə bilməz. Sonra, hüceyrə divarı var, xloroplastı varsa, buna gedə bilər. 3-ə də plus qoyuruq. 4-də hüceyrə divarı var, hüceyrə divarı varsa, mitoxondrisi var, xloroplastı yoxdursa, bu göbələkdir, bunda gedə bilməz. Yəni, 1-3 B variantı olacaq sualımızın doğru cavabı.
Hər hansı bir canlının iştirakı olmadan fermentlərin istifadəsi ilə DNT molekulu sahaların çoxaldılması metodu bu polimeraza zəncir reaksiyasıdır. B variantı olacaq sualımızın doğru cavabı. 9-cu sualımızdan davam edirik. Məşq etmə nəticəsində qazanılan əlamətlərin faydalı olması və irsə nəslə keçməsi fikrini irəli sürmüş alim. Yəni bu Lamarckdır. Canlı orqanizmlərin quruluşunun tədricən mürəkkəbləşməsini qeyd etmişdir. Bu ola bilər. İlk dəfə qoşal atomları deyib, əlamətlərin irsə nəslə keçməsi xeyir, faydalıların deyib irsə nəslə keçməsini. Təkamül nəzəriyyəsini irəli sürmüş, onu doğru əsaslandırmışdır, xeyir. İlk dəfə dəstə sinif kimi xeyir. Cavab olacaq A variantı 9-cu sualımızda. 10-cu sualı davam edirik. Deməli, cədvələ əsasən doğru bəndi müəyyən edin. Maddə X-dir, makroelektrik rabitəsi yoxdur. ADN-in azotasası var, timin azotasası var, urasil yoxdur. Deməli, bu maddə DNT ola bilər. DNT ola bilər. Y maddəsi, ADN-in azotasası var, urasil azotasası var. Deməli, bu RNT ola bilər. Aha, eşidirsiniz? Alo. Bəli. Hə. Aha, Deməli, bəli. birinci maddə dedik ki, DNT, ikinci maddə RNT, üçüncü maddə makroelektrik rabitə varsa, ADN azotasası varsa, deməli bu ATF və yaxud ADF ola bilər. İndi birinci maddə DNT-dirsə, bu C ilə Y variantı ola bilir. İkinci maddə də məlumat RNT-si, bu da Y variantına uyğun gəlir. Üçüncü maddə də ADF olacaq. Sonra, Vavilova görə verilmiş bitkilərdən hansılarının müxtəliflik və mənşə mərkəzi limonun mənşə mərkəzi ilə eyni deyil. Yəni, limon olan Cənubi Asiya tropikdir. Bu badımcan eynidir. Bunu götürməliyik. Bu çay olar biri. Sonra qarpızdır. Səhv eləmirəmsə Həbəşistandır. Bunu götürərik. Düyü eynidir. Xiyar da eynidir. Yəni, 1 ilə 3-ü götürərik. O da A variantı göstərir. Davam edirik. Növbəti sualımız 12-ci sualla. Düzgün fikirləri seçin. Toxumlu bitkidən genetik cəhətdən onunla eyni olan yeni nəsil əldə etmək üçün yəni eyni olandırsa ya öz-özünə tozlandırma aparılmalıdır ya da ki qeyri-cinsi çoxalma ola bilər. Bitkinin karyotipinə xromosom cütləri əlavə olmalıdır. Xeyr. Bitki vegetativ yolla çoxaldılmalıdır. Biri 2-dir. Bitki kütləvi seçməyə məruz qalmalıdır. Xeyr, bu zaman çarpaz tozlanma olduğu üçün dəyişiləcək. Bitkidən götürülmüş hüceyrələr qidalı mühitdə çoxaldılaraq yeni orqanizmlərə başlanğıc verməlidir. Bu ola bilər. Bitki çarpaz tozlandırılmalıdır. Xeyr. Biri 2-dir, biri 4-dür. 2 ilə 4 də D variantında verilir. 13. Nöqtələrin yerinə uyğun gələn sözləri müəyyən edin. Fotosintezin fazasında suyun parçalanmasından alınan. Hə, deməli, işıq fazasında biri olacaq 5, biri olacaq 5, işıq fazasında. Sonra suyun parçalanmasından alınan oksigen olacaq 3. Əlavə məhsul kimi xaricə çıxır. Fazasında havadan odulan, qaranlıq fazasında 1, havadan odulan karbon qazının mənimsənilməsi və glukoza sintezi, yəni 4 baş verir. 5, 3, 1, 4, o da C variantına uyğun gəlir. Davam edirik növbəti sualımızla. Növbəti sual Siçovul üzərində boy hormonu ilə bağlı aparılan təcrübədir. Bizə nə deyir? Tədqiqatçılar şəkildəki təcrübə ilə. Təcrübə nəticəsində alınır. Heyvanların xromosom mühəndisliyi üsulunu tətbiq edərək yeni cinslər alıb, xeyir. Klonlaşdırma aparıblar, xeyir. Heyvanlara hüceyrə mühəndisliyi üsulu tətbiq etmək, xeyir. Heyvan hüceyrələrində aparılan genetik dəyişmələrin orqanizmdə bir sıra əlamətlər qazanmasına səbəb olduğunu öyrənmişlər. Bəli, bu ola bilər. Heyvan hüceyrələrində aparılan genetik dəyişmələr, yəni onların zigotuna deyir ki, boy hormonu sintez edən gen daxil edirlər və bu da onlarda boyun daha çox inkişaf etməsinə səbəb olur.
D variantı olacaq sualımızın doğru cavabı. 15-ci sual. Mitoz bölünmənin profazasında xromatinlər qısalaraq yoğunlaşır. Bu zaman xromosomların sayı dəyişirmi? Xeyr. Xromosomların sayı dəyişmir. Sadəcə şey mikroskopunda daha rahat görünə bilirlər. B variantı olacaq doğru cavabımız. Polidaktiliya haqqında yanlış mülahizəni seçin. Polidaktiliya çox barmaqlılıq deməkdir. Autosom xromosom strukturunda baş verən dəyişikliklə bağlıdır. Xeyr, elə bilirəm. Deməli, polidaktiliya. Hə, 2 dəqiqə. Deməli, Marfan sindromu polidaktiliya. Autosom dominant idi. Autosom xromosomlarda baş verən dəyişikliklə bağlıdır. Bəli, bir doğrudur. Bizə yanlış olan lazımdır. Resesiv genlə əlaqədardır. Xeyr, dominant genlə əlaqədardır. Ona görə 2-ni götürərik. Genom mutasiyasıdır. Xeyr, gen mutasiyasıdır. Dominant genlə əlaqədardır. Bəli. Cinsiyyətlə ilişiklik keçir. Xeyr, autosom xromosomla keçir. 1-4 olacaq. 1-4 olan ya 1-4-5 olur. Ya Yanlışları istəyir orada. Hə. 1-4 olmayan Hə, cavabları 1-4 olmayacaq. Tamam. Autosom xromosomla baş verən dəyişikliklə bağlıdır. 1-4 doğrudur. Hə, 2-3-5. 2-3-5 olur. O da D variantı. Sonra, sistein amin turşusunun ümumi formulu belədir. Hansı rəqəm və ya rəqəmlərlə verilmiş hissələr digər amin turşularda fərqlidir? Yəni, radikal hissə digər amin turşularda fərqlidir. O da bir rəqəmi ilə göstərilən, yox, bir rəqəmi ilə deyil. SH2, SH-da 2 rəqəmi ilə göstərilən, onda C variantı olur. Müvafiq olaraq heyvan seleksiyası ilə alınmış qoyun və balıq cinsləri. Deməli, burada Ascania rambuliyesi qoyundur, Arxaromerinus da qoyundur. Ona görə A variantı olmaz. Ropşak karp elə balıqdır. Ona görə bu da olmaz. Kalmuk Jersey qoyun deyil. O olmaz. Dolly klonlaşdırma ilə alınır. Amma qatır heç balıq deyil. Azərbaycan dağ merinosu, Ropşak karp. Bəli. E variantı olacaq. Doğru cavabımız. Heterotrof canlının fərqli xromosomlarından götürülmüş diploid xromosom yığımlı bir nüvəli hüceyrələrin DNT miqdarının eyni olmaması verilmiş hansı strukturun sayının hüceyrələrdə fərqli olması ilə əlaqədardır? Bu mitoxondriyadır cavab. Yəni çünki əgər eyni bir orqanizmlə götürülübsə, nüvədə xromosomların sayı DNT-lərin sayı bərabər olacaq. Amma mitoxondri və plastidlərdə bilirik ki, əlavə DNT olur, özünə məxsus DNT olur. Həm də ki, bu heterotrof canlıdırsa, burada xloroplast ola bilməz. Yəni, yalnız mitoxondri ola bilər. O cəhətdən B variantı doğru cavabımızdır. Gregor Mendel'in dihibrid çarpazlaşma zamanı F2 nəslində aldığı yaşıl rəngli noxud toxumlarının hansı hissəsi qırışıq formalı olmuşdur? Dihibrid çarpazlaşma zamanı F2 nəslə aldığı yaşıl rəngli noxud toxumların hansı hissəsi qırışıq formalı olmuşdur? Orada 4 dənə yaşıl rəngli alınır. Yəni, kiçik A, böyük B, böyük B, kiçik A, böyük B, kiçik B, yenə var kiçik A, böyük B, kiçik B, axırda kiçik A, kiçik B, kiçik B. Deməli, bunun 4də 1 hissəsi qırışıq formalı alınır. Doğru cavabımız olur Y variantı. Davam edirik 21-ci sualla. 21-ci sualda boşluğa uyğun gələn sözü müəyyən edin. Növ əmələ gəlmə 2 yolla. Arealın hissələrə parçalanması və ki, arealın genişlənməsi ilə baş verir. Bu coğrafi növ əmələ gəlmədir. A variantı doğru cavabımız. Öz-özünə tozlanan çiçəkli bitkinin toxumunda endosperm hüceyrəsi interfazada 9 xromosom dəstinə malikdirsə, bu toxumun qabıq hüceyrəsinin xromosom dəsti necə olar? Yəni, normalda diploid bitki üçün qabıq hüceyrəsi 2N olur.
Endosperm 3n olur. İndi burada endospermi 9n veribsə, yəni 3 dəfə artıb. Deməli, qabıq hüceyrəsi də 3 dəfə artacaq, olacaq 6n. Ona görə cavabımız B variantı. Davam edirik növbəti 22-ci sualla. Hərəkət verici seçmənin təbiətdəki təsirinə nümunə kimi verilə bilər. Toz ağacı qarışıqçası kəpənəyində rast gələn sənaye mexanizmi, bəli, biri budur. Latimeriya balığının bu stabilləşdirici seçmədir. Zərərverici həşəratlarda kimyəvi zəhərlərə qarşı dözümlülüyün əmələ gəlməsi, bu doğrudur. Fırtına zamanı uzun və qısa qanadlı sərçələri məhv olaraq, bu da stabilləşdirici seçmədir. 1-3 doğru cavabdır. Nukleotidin quruluşuna aid sxemə əsasən düzgün fikirləri seçin. A hissəsi ağız əsasıdır, B hissəsi karbohidratdır, C hissəsi fosfat qalıqdır. Bir nuklein turşusundakı B sayı C sayına bərabər olur. Bəli. Deməli, bir doğrudur. A nuklein turşularının adlandırılmasında istifadə olunur. Xeyr. A nukleotidin adlandırılmasında istifadə oluna bilər. B nuklein turşusunun adlandırılmasında istifadə olunur. Yəni riboz adsa ribonuklein turşusu, dezoksiriboz adsa dezoksiribonuklein turşusu. O cəhətdən 2 yanlışdır. B üzvi maddədir. Bəli, karbohidratın bir növüdür, monosaxariddir. A və B arasında hidrogen rabitələri olur. Xeyr, hidrogen rabitəsi olmur. C bütün nuklein turşularında olur. Fosfat qalığıdsa, bəli, olur. Bir nuklein turşusundakı A sayı C sayının 4 dəfə çox olur. Xeyr. A sayı elə C sayına bərabər olur. 1-3-5 oldu sualımızın doğru cavabı. Devam edirik. 25-ci sual. Oradakı ikinci ifadə ATF-də düzgün olur. Deməli, A nuklein turşularının adlandırılmasında istifadə olunur, onu deyirsən? Bəli. Yəni, bunun ATF-lə nə əlaqəsi? Ümumiyyətlə də o da ATF-də ola bilir. Məsələn, adenozin difosfat demirik. Adenini istifadə edirik də adında. Bəlkə də. Amma burada A göstərilən hissə adenin deyil. Axı, bu azot əsasını göstərir. Ola bilər guanin olsun, ola bilər sitozin olsun, ola bilər timin olsun. Orasını bildim, ümumiyyətlə soruşdum. Yəni, o cəhətdən, bəli, adenin kimi düşünsək, adlandırılmasında istifadə oluna bilər. Yəni, əsasən C istifadə olunur orada fosfatın sayına görə. Yəni, 3 dənədirsə trifosfat, 2 dənədirsə difosfat, 1 dənədirsə monofosfat. İndi A hissədə adenin olduğu üçün, bəli, o da onun adlandırılmasında istifadə olunur. Tamam. 25-ci sualımızda sxemə əsasən düzgün olanları seçin. Körtəbi seçmə, deməli, süni seçmənin 2 forması var. Körtəbi və metodiki seçmə. Metodiki seçmə, yəni 1-ə gedəcək süni seçmə, yəni 2. 1-ə gedəcək 2. Sonra 2-yə gedəcək metodiki seçmə, yəni 4. Metodiki seçmənin də fərdi və kütləvi seçmə kimi növləri var. Burada gedəcək 1. 2, 4, 1. 1 yox, müəllim, 1 2-yə aiddir. Orada 2 1 yazıb. 2-yə fərdi yazıb. Bizə 3-ə fərdi lazımdır. 5. Sxemə əsasən düzgün olanları, üzrlü sayı, mən elə onları verib, sadəcə mən düzgün olanları müəyyən etməliyəm. Elə çıxır da. Deməli, qoy bunu silim. Deməli, 1-ə süni seçmə verib. 1-ə süni seçmə verib. 1-ə süni seçmə verib, bu doğrudur. Deməli, 2-miz doğrudur. Sonra 2-yə verib, fərdi seçmə, bir də metodiki seçmə. Deməli, 2-yə metodiki seçmə uyğun olacaq. Bu da 4-də verib. Sonra 3-ə də verib, şuursuz seçmə ya fərdi seçmə. Bu da fərdi seçmə olur. Onda 5 rəqəmi ilə göstərilir. Yəni, burada doğru olanlar 2, 4 və 5 olacaq. Mən onların rum rəqəmi ilə nömrələrinə fikir vermədim. Elə birbaşa yerləşdirdim deyə başqa cür düşündüm. Cavab olacaq 2, 4, 5. Devam edirik 26-cı sualımızla.
Deməli, böyük ya böyük bir genotipdə ata, yəni AB 4-cü qrup demək istəyir. Yəqin ki, ata ilə A0 genotipli ananın ikinci qrupa malik qız uşağının doğulma ehtimalı neçə faizdir? Deməli, AB ilə A0-ı çarpazlaşdırsaq, olacaq AA, A0, AB, B0. Bunlardan ikinci qrup 1, bu da 1, 2'dir. Bu eləyir 2'də 1 və qız uşağının doğulma ehtimalı dediyinə görə 1 də 2'də 1'ə vurarıq. Bərabər olacaq 4'də 1. Bunu da faizlə soruşduğu üçün 4'də 1'i vurarıq 100%'ə. Bərabər olacaq 25%. Devam edirik 27. sualımızla. 27. sualda uyğunluğu müəyyən edin. Maylama prosesində bilavasitə, deməli, burada biz müəyyən edək ki, birinci şəkil müxtəlif yumurta əkizləridir. Çünki hər birisinin ayrı difti var. İkinci şəkil eyni yumurta əkizidir. Onun eynisini güvəndə işləmişdik. Ola bilər. Ola bilər. Maylama prosesində elə güvən sınağı olduğu üçün ola bilər ki, müəlliflər elə eyni sualı burada yerləşdiriblər sınağı. İki qamət iştirak etmişdir. Yəni, eyni yumurta əkizlərində iki qamət olur. Deməli, A bəndini yazarıq 2-yə. İştirak edən qamətlərdə xromosom müxtəlifliyi 22 olmuşdur. Ümumiyyətlə, qamətlərdə xromosom müxtəlifliyi 23 olur. Ona görə məncə bu heç birinə getməyəcək. 4 qamət iştirak etmişdir. Bu müxtəlif yumurta əkizlərdir. C variantı. 2 zigot əmələ gəlmişdir. Bu da müxtəlif yumurta əkizlərinə aiddir. 1 ədəd qamçılı qamət iştirak etmişdir. Yəni, 1 spermatozoid iştirak etmişdir. O da eyni yumurta əkizinə aiddir. Y bəndi. Yəni, 1-yə CD, 2-yə AY. Bu bəndi heç birinə aid olmayacaq. Devam edirik. 28, yəni situasiya suallarımızla. Sürünənlər sinfinə aid 2 bərabər 14 xromosomlu böyük əkçiyə böyük və böyük və genotipli canlının toxumluğunda bir hüceyrənin mitoz bölünməsi nəticəsində əmələ gəlmiş hüceyrələr təkrar mitoz yolla bölünmüş və yaranmış hüceyrələrin hər biri meyoz bölünmə keçirmişdir. Deməli, bir hüceyrə mitozla bölünüb olub 2 hüceyrə, təkrar mitozla bölünüb olub 4 hüceyrə, sonra meyoz bölünmə keçirmişdir və ərəsindən 4 olsa cəmi 16 hüceyrə yaranacaq. Şimdi bizə nə istəyir? Sonda əmələ gələn hüceyrələr təkrar meyoz yolla bölünə bilərmi? Xeyr. Çünki meyoz bölünmə nəticəsində əmələ gələn hüceyrələr haploid olur. Yəni, bunların xromosom sayı 2 dəfə azala bilməyəcək. O cəhətdən meyoz yolla təkrar bölünə bilməz. Sonda əmələ gələn 29-cu sualda hüceyrələrin sayını elədi 16 və bu hüceyrələrdə cəmi neçə xromosom olduğunu hesablayın. Bunlar haploid hüceyrələrdir. Əgər 2 enimiz 14-dürsə, enimiz bərabərdir 7-dir. Və burada 16 dənə hüceyrə hər biri haploid olduğu üçün 16 vurulsun 7 bərabərdir 10 dəfə 7, 70, 6 dəfə 7, 42, 112 xromosom olacaq. Burada 29-un cavabı 16 və 112. Otuzuncu sualda 2 bərabər neçə idi? 14 idi. Bir də böyük əkçiyə böyük bir böyük B idi. Sonda əmələ gələn hüceyrələrin genotipini yazın və bu hüceyrələrdə X cinsi xromosomlarının sayını tapın. Deməli, sürünənlər sinfinə aid olan toxumluqdursa, erkəkdir, hamısı XX-dir. Deməli, genotip böyük A, kiçik A, böyük B, böyük B idi əvvəldə və sonda əmələ gələn hüceyrələr 2 tip genotipdə olacaq. Ya böyük A, böyük B genotipi, ya da kiçik A, böyük B genotipi. Genotiplər bunlardır. Və bu hüceyrələrdəki X cinsiyyət xromosomlarının sayını tapın və 16 hüceyrə olduğu üçün, hər birisi də X daşıdığı üçün elə 16 dənə X
cinsiyyət xromosomu olacaq. Bu da 30-cu sualımızın cavabı.